hakimiyyət yetkilləri bu qazilərin şikayət və iradlarını qəti şəkildə rədd edir. İntiharları rəsmi səviyyədə və ümumiyyətlə hüquqi anlamda qəbul etmirlər. Kanalımıza müraciət edən hüquqşünas və müharibə veteranı Mirzə Manafov bildirir ki, son zamanlar Qarabağ qaziləri və veteranları intihar etdiyini, lakin bütün bunlara baxmayaraq heç kəsin intihardan sonra məsuliyyətə cəlb edilmədiyini deyərək öz narahatlığını ifadə edib. Daha ətraflı video sujetdə. Hüquqşünas və müharibə veteranı. Bildiyimiz kimi son zamanlar müxtəlif platformalarda və sosial şəbəkələrdə qazilərin etirazlarla dolu çıxışları, habelə 44 nəfər qazi qardaşımızın intihar etməsi ilə bağlı qan donduran hadisələr cəmiyyət tərəfindən narahatlıqla qarşılanır. Bir tərəfdən qazilər maddi çətinliklərdən, işsizlikdən, səfalətdən, veteran statusu və əli statusu ala bilməməsi ilə bağlı bürokratik maniyələrdən danışırlar. Digər tərəfdən isə hakimiyyət yetkilləri bu qazilərin şikayət və iradlarını qəti şəkildə rədd edir. İntiharları rəsmi səviyyədə və ümumiyyətlə hüquqi anlamda qəbul etmirlər. Dövlət təbliğat maşını bu intiharları ictimai fikrə bir cinayət hadisəsi kimi yox, sosial hadisə kimi yox, bir məişət hadisəsi, psixoloji bir hadisə kimi təqdim edir. Qəbul etmir sözünü ona görə deyirəm ki, özünü intihar həddinə çatdırılması ilə bağlı cinayət məcəlləsinin 125-ci maddəsi var. Fakt odur ki, qazinin, konkret halda Uzar rayonundan olan qazimizin pensiyası əsasız yerə kəsilmiş və 7 ay qapılarda süründürülmüşdür. Etdiyi bütün müraciətlər, məktublar, xahişlər, yalvarışlar hamısı cavabsız qalmış və özünü yandırmaqdan başqa çıxış yolu görməmişdir. Yəni, burada ölən məlum və öldürən məlum. Amma biz indiyə qədər bir kimsənin bu məsuliyyətə təəssüf ki, nə cəlb olunduğunu gördük, nə də eşitdik. Bir məsələyə münasibətdə eyni vaxtda iki həqiqət ola bilməz. Dövlət televiziyalarının dediyi kimi qazilərə bu qədər hörmət olunursa, həqiqətən qazilər bizim baş tacımızdırsa, bəs niyə onda qazilər belə özlərini yandırırlar, asırlar, canlarına qıyırlar? Qeyd edək ki, videoda səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.